CSN-də narkotik satan şəxs saxlanılıb. Rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən rayon sakini, əvvəllər məhkum olunmuş 31 yaşlı Sabir Məhərrəmov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman üzərindən 11 ədəd hücumda narkotik vasitəyə rayon aşkarın olaraq götürülmüşdür. Saxlanılan şəxs dindirilmə zamanı narkotik maddələrin ona məxsus olduğunu və rayon ərazisində narkotiklərin satışı ilə məşğul olduğunu etiraf edib. Əvvəllər narkotikin satışına görə 2016-cı ildə həbs olunmuşam, 2019-cu ildə çıxmışam. Sezan və polis əməkdaşları mənə yaxınlaşıb üstümə baxış keçirən zaman üstümdən 11 hücumdə olan narkotik vasitə olan heroin çıxmışdı. Elədiyim əməldən peşmanam. Faktla bağlı Siyazən rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.